2 döyüş izleyici Qayıb Bekirmaxanov Samir Brahimi ilə qarşılaşacaq. Bakıya səfər edib və kifayət qədər güclü boks tutmaq getirib sizi. Yəni ki, onu tanıyırsınız. Beləliklə, Samir Brahimi Əl-Cəzair boksçudur. 21 yaşı var, boyu 1 metr 67 santimetrdir və indi məhz bu boksçu ringə dəvət olunur. Qeydim ki, Samir Brahimi ötən il Afrika oyunlarında 1-3 mükafatə layiq görülür. Ekranlarda Samir Brahimi'nin gözünüz Əl-Cəzair hansını o buna başqa 2009-cu ildə də Afrika çempionatında Afrika oyunlarında birinci mükafatı sahib olur. Bu mövsüm Samir Brahimi hələ ki ringə çıxmayıb. Bunun ilk döyüşü də ötən mövsüm WSB liqasında mübarizə aparırdı və artıq Samir Brahimi ringdədir və onun rəqibi indi Bakfars klubunun Qayıb Bekirmaxanov ringə dəvət olunacaq. 54 kq çəkidə dərəcəsində Bakfars klubunun boksçusu Qayıb Bekirmaxanov isə daha təcrübəlidir. Onun 27 yaşı var və hazırda WSB liqasında fərdi yarışların reyting şərtlərində o birinci yeri tutub, bütün rəqiblərini qabaqlayıb. Qayıb Bekirmaxanov bütün döyüşlərini qələbə ilə başa vurub bu boksçu. Təbii ki, bu ənənənin davam etməsini istəyir Paris United-lər. Görüşdə də konkret olaraq Samir Brahimi ilə görüşdə də daha görə Bekirmaxanov bu ənənəni davam etdirə biləcəyini. Qayıb Bekirmaxanov qeyd etdiyim kimi kifayət qədər təcrübəli boksçudur. 2010-cu ildə Ayva Prezident Cup turnirində birinci mükafata layiq görülüb. 2008-ci ildə Rusiya çempionatında birinci mükafata layiq olub, sahib olub. Nəhayət sonuncu dəfə 2011-ci ildə o Rusiya çempionatında döyüşüb və həmin yarışda da birinci medala layiq görülüb. Üçüncü yer. İndiyə də Rusiya çempionatlarında da mübarizə aparıb bu boksçu. Həmişə də ən yaxşı nəticəsi onun üçüncü yer olub. Belə ki, öz güclü rəqibləri ilə Rusiyada kifayət qədər bildiyiniz kimi boksçu var, güclü idmançılar var Rusiyada və onlarla rəqabətdə ən yaxşı halda üçüncü yeri tutub. Ona görə də Qayıb Bekirmaxanov Rusiya milli komandasının yerini bilməyib. Belarus olmaq, lakin bugünkü döyüşə idarə edəcək Sergiyev. Bu ring hakimidir və əlavə olaraq 3 hakim də ringin kənarında boksçulara qiymət verəcəklər. Adlarını da siz ekranlarınızda gördünüz. Bakufayz artıq 4-də 1 finala vəsiqəni təmin edir. Belə ki, bir qədər sonra bu manalı döyüşdə birinci round başlayacaq. Bir daha xatırlayın ki, dünən bir döyüş bizim qrupda olub və İstanbul Bosfor söz meydanında Leipzig Leopardsı Almanya komandasını 4-1 hesabı ilə məğlub edib. Digər qrupda Dinamo Moskva Los Angeles Matadors üzərində qələbə qazanıb. 5-0 Astana Arlans Milan görüşü gecənin ən maraqlı qarşılaşması hesab olunurdu və həmin döyüşdə 3-2 hesabı ilə Qazaxıstan komandası qalib ayrılıb və nəhayət Hindistan Mumbai klubu öz meydanda Taylandın Bangkok komandası üzərində 4-1 hesabı ilə qələbə qazanıb. Az sonra birinci round başlayacaq. Qayıb Bekirmaxanov Samir Brahimi ilə döyüşür. Bugün ümumiyyətlə rəqib komanda Paris United niyyətində 2 Əl-Cəzairli boksçu var. Samir Brahimi ilə yanaşı 61 kq çəki dərəcəsində Abdülkadir Çadi də ringə çıxacaq. Daha bir Əl-Cəzair boks məktəbinin yetirməsi. Ümumiyyətlə, Şimali Afrikada fikir vermişsə, Afrikada üzr istəyən fikir vermişsə, əsasən boks Şimali Afrikada daha çox inkişaf edib. Əl-Cəzair, Mərakeş, Misir kimi ölkələrin təmsilçiləri boks yarışlarında daha yaxşı nəticələr göstərirlər. Digər Afrika ölkələrində isə o qədər də tanınmış məşhur boksçular yoxdur və ümumiyyətlə, digər Afrika ölkələrində boks mən deyərdim ki, yeni-yeni inkişaf etməyə başlayır və ayıbanda, marağında budur ki, marağında olan olur ki, məhz həmin ölkələrdə boks inkişaf etsin, boks ümumiyyətlə, bütün dünyada populyarlıq qazansın. Bu səbəbdəndir ki, ayıba bir çox dünya çempionatlarında öz hesabına kifayət qədər geridə qalmış ölkələrdə, iqtisadi cəhətdən zəif inkişaf etmiş ölkələrdə öz hesabına məhz təlim məşq toplanışlarına dəvət edir. Onlara təxminən bir ay müddətində məşq keçirir həmin boksçuların və Beynəlxalq Federasiyanın hesabına olan
dünya çempionatlarında mübarizə aparmaq imkanı əldə edirlər. İlk dəfə 2009-cu ildəki dünya çempionatında Milanda belə bir hal tətbiq olmuşdu. Milandakı Milana yol adlı proqram tətbiq olmuşdu. Daha sonra isə 2011-ci ildə Bakıda da Bakıya yol adlı proqram oldu. Və həmin boksçular bir ay öncədən Azərbaycan paytaxtına gəldilər. Lənkəranda, Lənkəran regional boks mərkəzində məşq keçdilər. Və daha sonra isə Bakıya gələrək Heydəliyev adına idman konsert kompleksində mübarizə aparma imkanı əldə etdilər. İndi hər iki boksçu yaxın məsafədə bir-birinə zərbələr endirir. Ümumiyyətlə ilk raund olmasına baxmayaraq biz açıq bir döyüşün şahidi oluruq. İlk raundda artıq çox maraqlı bir döyüş izləmək imkanı əldə edir. Həm Sərəkçi İdman Olimpiya mərkəzində toplaşmış azarkeşlər, həm də televiziya ekranları qarşısında əyləşmiş boks həvəskarları. Adətən bu cür döyüşlərdə ilk raund əsasən kəşfiyyat xarakteri daşıyırdı və boksçular bir-birlərinin zəif güclü tərəflərini müəyyənləşdirməyə çalışırlar və daha sonraki raundlarda, 2-ci, 3-cü, 4-cü raundlarda biz daha maraqlı döyüşün şahidi olduq, amma bu dəfə bu sözləri demək olmaz. Çünki Qaribek Germaxanovla Samir İbrahimi arasında olan döyüşdə artıq ilk raunddan sonra kifayət qədər gərgin bir mübarizənin şahidi olaraq. Germaxanov xüsusilə fəallığı ilə seçilir, amma Əl-Cəzair boksçu da Paris United komandasının Əl-Cəzairli üzvü də ona layiqincə cavab verməyə çalışır. Əsasən, Əl-Cəzair boksçu əks hücumlar üzərində durur ilk raundda döyüşür və Germaxanovu qarşılamağa çalışır. İlk raundun artıq sonlarıdır, son saniyələr. Bir qədər sonra birinci raund yekunlaşacaq. Yerə və Germaxanov rəqibini ringin ikincinə sıxışdıraraq ona dəqiq zərbələr vurmağa çalışdı. Və ilk raund yekunlaşır. Bir qədər sonra mən sizə məlumat verməyə çalışacağım. İlk raundda hakimlərin qiyməti necə olub, amma əlbəttə ki, tamaşaçılar, yarışı zalda izləyən azarkeşlər hakimlərin verdiyi xallardan xəbər tuta bilmirlər. Onlar yalnız döyüşün sonunda hansı boksçunun qalib gəlməsini bilirlər. Siz ekranlarınızda ilk raundun ən maraqlı anlarını izləyirsiniz. Ümumiyyətlə qeyd edim ki, ötən Paris United komandası çox güclü heyətə malik idi. Komanda KBS Ligasının ən güclü komandalarından biri hesab olunurdu. Heyətdə Ludovic Rigue, Filip Rogovic, John John Nevin, eləcə də digər məşhur boksçular var idi. Ancaq bu mövsüm öncəsində, yəni 2011-2012-ci illər mövsümdə Paris United komandasında müəyyən maliyyə problemləri yarandı və komanda ötən ilki kimi güclü hazırlaşa bilmədi bu mövsümə və bir çox heyətin aparıcı üzvləri komandadan ayrılmaq məcburiyyətində qaldılar. Ona görə də hazır ki, Paris United-i ötən mövsümki qədər güclü hesab etmək olmaz. Amma buna baxmayaraq, yenə də heyətdə yaxşı boksçular qalar elə. Dəfələrlə mən Filip Rogovicin adını çəkdim. Gənc arasında dünya birinciliyin qalibi çox perspektivli, çox güclü bir boksçu hesab olunur. O Bakıda keçirilən dünya çempionatında mübarizə aparda. Dünya çempionatında çoxları onun mükafatçılar sırasına daxil olacağını gözləyirlər. Amma Filip Rogovic Bakıda bir qədər potensialını aşağı səviyyədə çıxırdı xorvatiyalı boksçu. O mükafatçılar sırasına daxil ola bilmədi. Super ağır çəki dərəcəsində isə bildiyiniz kimi Bakıda milli komandamızın üzvü Məhəmməd Rəsul Məcidov qalib gəldi. O final görüşündə İngiltərəli boksçu Böyük Britaniyanı təmsil edən Anthony Joshua-nı məğlub etdi. Planetin ən güclü boksçusu oldu. 91 kq-dan yuxarı çəki dərəcəsində. Eləcə də ayıb ona 2011-ci ilin ən yaxşı boksçusu üçün ayrılmış xüsusi mükafatı da təqdim etdi. Beləliklə, ilk raunddan sonra nəticələr artıq məlumdur. Hakimlərin hər üçü Qaribek Germaxanova 19 hesabı ilə üstünlük veriblər. Yəni, birinci raund Qaribek Germaxanovun üstünlüyü ilə yekunlaşıb 19 hesabı ilə. Ümumiyyətlə, 2011-ci il Azərbaycan boksu üçün
Kvartıra uğurlu ilə oldu. Məhəmməd Rəsul Məcidov dünyanın ən yaxşı boksçusu seçildi. 5 boksçumuz London Olimpiadasından lisensiya qazandı. Bundan başqa Azərbaycan Boks Federasiyası Gənclər və İdman Nazirliyi tərəfindən ilin ən yaxşı federasiyası hesab olundu. Yəni 2011-ci ilə Boks Federasiyasının aktivinə yazmaq olar. Bakıda çox böyük bir kütləvi yarış təşkil olundu. Boks üzrə dünya çempionatı keçirildi və Moskvadan sonra ilk dəfə idi ki, postsovet məkanında belə bir yarış Bakıda keçirilirdi. Bu ildə boksçularımızın lisensiyalarının sayını artırmaq imkanı var. Apreldə Türkiyənin Trabzon şəhərində lisensiya xarakterli Avropa kvalifikasiya turniri keçiriləcək və həmin yarışda 5 boksçumuz mübarizə aparmalıdır. Həmin 5 boksçu da Londona lisensiya qazana bilər, amma bunun üçün əlbəttə ki, yaxşı nəticələr göstərmək lazımdır. 49 kq çəki dərəcəsində ilk 5-liyi olan idmançılar lisensiya əldə edəcəklər. Olimpiadaya ən çətin 69 kq-dır. Yalnız finalçılar lisensiya qazanacaqlar. 56 kq çəki dərəcəsində 4 idmançı, 81 kq-da isə 3 boksçu, 2-3 yeri tutan boksçu olimpiyonlarda iştirak etmək hüququ qazanacaq. Belə ki, ikinci raundda artıq başa çatır. Bir daha xatladım ki, hazırda milli komandamızın 5 üzvü 52 kq-da Elvin Məmşizadə, 64 kq-da Heybətullah Hacıəliyev, 75 kq-da Sultan Nigitinov, 91 kq çəki dərəcəsində Teymur Məmmədov və eləcə də super ağır çəki dərəcəsində Məhəmməd Rəsul Məcidov London Olimpiadasından vəsiyə qazandılar. Pekində isə cəmi ölkəmiz 2 boksçu təmsil etmişdi. Bunlar Şahin İmranov və Samir Məmmədov idi. Şahin İmranov olimpiyonlarda birinci medalı layiq gördü. Samir Məmmədov Pekində mükafatsız qaldı, amma buna baxaraq karyerasına davam etdirilir və çəki dərəcəsində azadə mübarizə aparır. Bu çəki dərəcəsində də Samir Məmmədov lisensiya turnirində fərqlənərək olimpiadada mübarizə aparmaq niyyətindədir. Beləliklə, ikinci round başladı və hazırda biz Qayrıbek Germanxanovla Samir İbrahim arasında olan döyüşdə 3-cü raundu izləyirik. 2-ci raund yekunlaşdı bir qədər öncə və yenə də eyni ssenari inşaidə olur. Germanxanov daha çox rəqibinin üzərinə gedir, ona daha çox dəqiq zərbələr vurmağa çalışır. Cəzari boksçusu isə döyüşü əks hücumlar üzərində qurur və Germanxanovı əks dəqiq zərbələrlə qarşılamağa çalışır və az öncə sağ əli ilə çox qüvvətli zərbəsinə biz şahid olduq Samir İbrahiminin. Bu cür zərbələr təhlükəli ola bilər, ona görə də Germanxanov açıq şəkildə döyüşməməlidir. Rəqibinin üzərinə bu cür açıq şəkildə getmək ona baha başa gələ bilər. Yəni, təbii ki, hücum etməklə yanaşı Germanxanov müdafiəni də yaddan çıxarmamalıdır. Üçüncü raundda boksçuların ilk iki raunda nisbətən bir qədər sanki yorulduğu nəzərə çarpır. Əvvəlki kimi inanlı şəkildə onların mübarizə apardığını biz deyə bilmərik. Əlbəttə, eyni tempdə döyüşün sonuna dək mübarizə aparmaq heç asan məsələ deyil. Və ikinci raunddan sonra da artıq nəticələr mənə məlumdur. İkinci raunddan sonra hakimlərin yenə də hər üçü qələbəni Germanxanova verib. 20-18 hesabı ilə Bakı Fars qrubunun üzü öndədir. Hər üç hakim Germanxanovun rəqibindən üstün olduğunu düşünür. Sol əlini çəpəki zərbə indirdi rəqibinə Qayrıbek Germanxanov. 40 saniyə qaldı 3-cü raundun yekunlaşmasına. Bu döyüşdən sonra çəkisi 61 kq olan boksçular mübarizə aparacaqlar. Mədadi Naqzibəyev Abdelkadir Çadi ilə döyüşəcək.
artıq 3-cü raundda başa çatır. Samir Brahimi yenə də açıq döyüşdən imtina edir. Aşağı əylir. Rəqibin zərbələrinə yayınmaq üçün nə lazımdırsa edir. Tək ki, qəlbi Germaxanovun güclü zərbələrinə tuş gəlməsin. Qeyd edim ki, bu görüşdən sonra Bakıfars klubunun 2 döyüşü qalır qrup mərhələsində və hər 2 görüş səfərdə olacaq. Əvvəlcə Almaniyada komandamız Leipzig Leopards komandası ilə qarşılaşacaq. Daha sonra isə Bakıfars Meksikada Mexico City ilə üzə gələcək və bununla da qrup mərhələsinə yekun vurulacaq. Amma qarşıda bizi 4-1 final mərhələsində, eləcə də əgər komandamız 4-1 final mərhələsində qalib gələrsə, yarım final döyüşləri də gözləyir. Bir daha xatladım ki, Bakıfars qrupda birinci yer tutarsa, artıq hər şey qrupa gedir. Komandamız A qrupunda 4-cü olan qruba üzə gələcək. Dördüncü round başladı. Qayırbek Germaxanov Samir Brahimi ilə qarşılaşır. Qeyd edim ki, bu çəki dərəcəsində 54 kq çəki dərəcəsində komandamızın daha bir təcrübəli üzvü Məhəmməd Abdülhəmidovdur. Abdülhəmidov eyni zamanda əsgərlərdən bayıq boks üzrə milli komandamıza da cəlb olunur. 56 kq çəki dərəcəsində o döyüşür. Ümumiyyətlə 56 kq-da hazırda kifayət qədər rəqabət var milli komandamızda. Samir Məhəmmədov, Rəhim Nəcəfov, Məhəmməd Abdülhəmidov və bu üç boksçudan biri Trabzonda keçiriləcək Olimpiya lisensiyalı turnirdə mübarizə aparmalı olacaq. Bu yaxınlarda, yəni artıq fevralın 8-də Macaristanın Debrecen şəhərində beynəlxalq turnir olacaq və həmin turnirdə 56 kq çəki dərəcəsində Samir Məmmədov yarışacaq, ondan başqa 52 kq çəki dərəcəsində Cavid Çələbiyev döyüşəcək. Debrecen'də 69 kq-da Tamerlan Məmmədov. 81 kq-da Raib Bəylərov və super ağır çəki dərəcəsində Kamran Mehdiyev mübarizə aparacaqlar. Macaristanın Debrecen şəhərində keçirəcək beynəlxalq turnirdə. Daha sonra isə boksçularımızı fevralın sonunda Bulqarstanda ənənəvi Stranja turniri gözləyir. Üçüncü raunddan sonra hər üç hakim yenə də üstünlüyü Qərbək Germaxanova verib. Hazırda hesab 30-27 boksçumuzun xeyrinədir. Hər üç hakim fikir eynidir. Hər üç hakim Qərbək Germaxanovun öndə olduğunu bildirib. Artıq Samir İbrahimi sanki hiss edib ki, hesabda geridədir və o da Germaxanovun üzərinə getməyə çalışır. Yəni, təkcə əks hücum üzərində qurmur döyüşü. İndi referi döyüş saxladı. Buna səbəb nədir? Germaxanov deyəsən, çox pis. Bəli, qaşı qanlayıb. Görək, həkimlər daha doğrusu buna bağlı nə deyəcəklər. Hazırda onun həkimlər qanını saxlamağa çalışırlar. Həkimlər deyəsən döyüşün davam etdirilməsinə baxa görə icazə verəcəklərmi? Bəli, icazə verdilər. Qanı saxlamaq mümkün oldu. Döyüşü davam etdirmək mümkündür. Amma ehtiyatlı olmalıdır. Yəni, bir daha Germaxanov həmin hissədən qaşı partlayarsa, ola bilsin ki, hətta həkimlər döyüşü davam etdirməyə icazə verməsinlər. Artıq raundun sonları gedir. Çox gərgin bir döyüşün şahidi olaraq biz 4-cü raundda Germaxanov əli ilə açıq-aşkar rəqibi itələyir. Bu qaydalara ziddir. Buna görə də referi döyüşü saxladı. Sanki 4-cü raundda müəyyən qədər üstünlük Paris United komandasının boksçusunun tərəfinə keçib. Əlləri ilə mane olmağa çalışır və indi Germaxanov rəqibinə zərbə vurmağa cəhd göstərdi və sağ əli ilə onun bir zərbəsi dəqiqə alındı. Daha sonra sol əli ilə çəpəki zərbə vurmağa müvəffəq oldu və növbəti raund 4-cü raundda yekunlaşır. Komandamızın məşqçiləri Əmzət Ağayev və Ruslan Xayrov indi
Germaxanova Meyerinə tapşırıq verirlər və təbii ki çalışacaqlar ki onun sonuncu 5-ci raundda bir daha qaşı qanamasın. Çünki bu baha başa gələ bilər boksçumuza və həkimlər döyüşün davam etdirilməsinə icazə verməyə də bilərlər. Paris United komandasının Əl-Cəzairli üzvü Samir İbrahimi və Makfaj klubun boksçusu Qayrbek Germakhan arasında olan döyüş izləyirik. Bu artıq əlinci 5-ci raunddur. Görək 5-ci raund hansı boksçunun üstünlüyü şəraitində keçəcək. 4-cü raundda etiraf etmək lazımdır ki Paris United komandasının üstünlüyü bir də üstünlüyü ələ almanın müvəffəq olmuşdur. Samir İbrahimin də əlbəttə çalışacaq deməz. Germakhanovun az öncə hansı qaşına qan gəlmişdirsə, məhz ora doğru zərbələr indirsin. Ona görə də təbii ki, boksçumuz ehtiyatlı olmalıdır. Yenidən səhvətləmsə Germakhanovun üzü qanayıb, amma referi hələ ki döyüşü davam etdirir. Artıq sonuncu 5-ci raunddur, ona görə bəlkə də referi döyüşü saxlamaq istəmir. WSB də peşəkar boks qaydalarına uyğun keçirilən bir yarışdır. Yəni, burada hakimlər hər dəqiqə döyüşü saxlamamalıdır. Yəni, həvəskar boksdan bir qədər fərqlidir bu yarış. Burada idmançının üzü qanaya da bilər. Yəni, ən çıxılmaz vəziyyətdə artıq referi döyüşü dayandırmalıdır. Amma ən çıxılmaz situasiya olduqda. Həvəskar boksda isə belə vəziyyətlərdə təbii ki, hakimlər riskə getmək istəmirlər. 4-cü raunddan sonra da hər üç hakimin fikrinə əsasən Qayrbek Germakhanovun üstünlüyü var idi. Birinci hakimin qiyməti 40-36, ikincinin 39-37, üçüncü də 40-36 hesabla üstünlüyü Germakhanova vermişdi. Və belə davam edərsə, yəqin ki, Qayrbek Germakhanov bu döyüşdə Paris United komandasının boksçusunu məğlub edəcək. Və komandamıza ilk qələbəni qazandırmağa çalışacaq. Son saniyələrdir və vaxt başa çatır. Germakhanov zədələnməsindən baxmayaraq bu döyüşü qələbə ilə başa vurdu və əndə azar köşlərə də təşəkkür edir. Onu dəstələ biləməyə bir qədər sonra rəsmi nəticələr elan olunacaq, amma artıq biz hər halda deyə bilərik ki, bu döyüşü Germakhanov öz xeyrinə başa vurdu. Samir İbrahimin də pis döyüşmədi. Paris United-ın Əl-Cəzairli boksçusu bugün rəqibə ciddi müqamət göstərməyə çalışdı. Əlimə gələm etdi. Supervisor-in də nəticəni təqdim edəcək. Bəli, gecənin başçısı. Hansı boksçunun qalib gəldiyini elan edəcək rəsmi nəticələri. Tamaşaçıların nəzərinə çatdıracaq. Beləliklə, Jatva, birinci hakim, 50-45, 50-45, Jatu, 48-46, 49-46, Jatvi, 50-45.
55. Winner, Qayıbek Makhanov. Evet, bu döyüşdə artıq Qayıbek Makhanovun qalib gəlməsi rəsmiləşdi. O Paris United komandasının boksçusu Samir Brahimini məğlub etdi və WSP Ligasında bu mövsüm növbəti qələbəsini qazandı. Fərdi yarışlarda reyting cədvəlində liderliyini davam etdirir. Germakhanov 54 kg çəki dərəcəsində reytingdə birinci yer tuturdu və bu qələbədən sonra da onun üstünlüyü